Herkese salam, kanalıma hoş geldiniz. Haber verdiğimiz gibi, öten gün müğənni Bahar Lətif kızının büyük kızı Sevginin 12 yaşı tamam olub. Bahar Lətif kızı sosial media hesabından kızını doğum günü münasibetiyle təbrik etdiyi videoları izleyicileriyle bölüşüb ve videoya bu şerhi yazıb. Seni 14 il həsrətlə gözləmişdim. Şükür Allahıma, mənə ana adını bəxş etdin. 12 il bundan öncə. Sözü gedən fotoları, videoları sizlərə təqdim edirəm. Buyurun izləyin, kanalıma abunə olun. Biz də kanalıma abunədən sevgini təbrik edirik. Şirniyyatı sevən insanlar, hanımlar, bəylər, uşaqlar, böyüklər, kiçiklər. Bu tortumuz üçün sevgi, təşəkkür edirik Ləzzət Şirniyyat evinə. Çox sağ olun, var olun, diqqətiniz üçün çox sağ olun. Mən bilirəm ki, orada ümumiyyətlə bütün şirniyyatlar, bütün neymətlər, belə deyək, mütləq şəkildə kəri yağı ilə olduğu üçün mən hər zaman şirniyyat deyilərkən ancaq ləzzəti seçmişəm.